Futbol üzrə Azərbaycanın 1-ci divizyonunda 25-ci turun oyunları keçirilib. Yarışlardan biri də İmişli şəhər Heydər Əliyev adına stadionunda baş tutub. Milmuğan öz sahəsində Neftçala klubu ilə qarşılaşıb. İlk hissədə hər iki komanda gol vurmağa yaxın olsalar da cəhətlər boşa çıxıb. İkinci hissədə qonaq komanda hesabı açıb. Belə ki, 62-ci dəqiqədə Milmuğanın qapısına təyin edilən penalı David Canelidze düzgün dəyərləndirərək topu qapıdan keçirib. Hesab 1-0 Neftçalanın qələbəsi ilə başa çatıb. Gülü Əliquliyeva, Aydın Yavərzadə, Dünya TV.